Mən sahədə praktik işlərlə məşğul olanda həmişə şəkillər çəkirəm. Təkcə hər kəs kimi xatirə saxlamağı sevdiyim üçün yox, həm də ona görə ki, onlar tarixin müəyyən bir anını mühüm qeyd kimi saxlamağa xidmət edir. Mən Madagaskara gedib yumru yumaclıqda eroziyaya uğramış birləşmələrin yüzlərlə şəklini çəkmişdim. Həmin görüntülərdən biz Madagaskarın bir vaxtlar geniş meşəlik ərazisinin qırılması nəticəsində Lavaka adlanan eroziya dərələri ilə nəticələnən əraziyə necə dəyişdiyini görə bildik. Ağaç az olduqda torpaq sürüşməyə bənzər hadisələrə qarşı daha həssas olur. Gələcəkdə daha böyük dəyişikliklər üçün zəmin yaradır. Landşaft daimi deyil. Landşaft qitələr dəyişdikcə və insanlar ətraf mühitlə əlaqə saxladığıca dəyişir və dəyişməyə davam edəcək. Planetimiz super dinamik bir yerdir. Bəzi dəyişikliklər yavaş-yavaş baş verir. Məsələn, biz qitələrin sürüşməsini və ya səxurlu dağların böyüdüyünü görmək üçün onu milyonlarla il izləməliyik. Amma tufan və uçqun mənzərəsi 140-cı pığında baş verir. Hər iki dəyişiklik növü bu gün aldığımız kiçik qərarlardan tutmuş daha böyük seçimlərə qədər həyatımıza böyük təsir göstərir. Yer səthinin üstündə və altında olan bütün bu dəyişikliklər fiziki coğrafiyanın bir hissəsidir. Sessiyanın ilk yarısı üçün fiziki coğrafiya yerin hekayələrini izah etmək üçün istifadə edəcəyimiz obyektivdir. Mən Nərgiz Məmmədzadə və bu sürətlənmiş coğrafiya kursudur. Niyə qədər biz coğrafiyada tətbiq olunan alətlər və ideyalar haqqında danışırdıq. Ancaq yer böyük və mürəkkəb bir yerdir. Ənənəvi olaraq coğrafiya bir-biri ilə əlaqəli iki hissə kimi öyrənilir. Fiziki coğrafiya və insan coğrafiyası. Fiziki coğrafiya ətraf mühitin xüsusiyyətlərini və bu mühitləri yaradan, dəyişdirən və məhv edən prosesləri öyrənir. Ancaq unutmayın ki, insan və ətraf mühitin qarşılıqlı əlaqəsi coğrafiyanın öyrənilməsi üçün əsasdır. Fiziki coğrafiyaçılar olaraq biz insanlara görə baş fərq proseslərdə suallarımıza cavab axtaracağıq. Biz müəyyən bir məkanı, dinamik planetimizi yaratmaq üçün qarşılıqlı əlaqədə olan bütün müxtəlif landşaftları Və əsas sistemləri özündə cəmləşdirən yer səthindəki dar zona olan geoloji ekosferi tədqiq edəcəyik. Yer kürəsini fərqli sistemlərə bölməklə iqlim dəyişikliyi və ya müxtəlif yaşayış mühitlərində həyatın müxtəlifliyinin itirilməsi kimi mürəkkəb problemləri anlamağa kömək edən əlaqələri axtara bilərik. Fiziki coğrafiyada biz 4 əsas yer sisteminin olduğunu düşünürük. Birincisi atmosfer və yer kürəsini əhatə edən hava təbəqələri bizə buludları, ozon təbəqəsini və nəfəs aldığımız havanı verir. Hidrosfer planetin səthindəki, altındakı və ya üstündəki su qatıdır. Torpaqda, yerin altında, okeanlarda, göllərdə, buzlaqlarda və çaylarda, eləcə də bitkilərdə, heyvanlarda, bədənlərimizdə və atmosferdəki bütün su molekullarında olan sudur. Sonra yerin ən kənarı səxurlu təbəqəsi olan litosferimiz var. Etosferin səxurları bizim qitələrimizi təşkil edir və okeanlar üçün mümkün faktordur. Və nəhayət, yerdə həyatın mövcud ola biləcəyi hissələri biosfer təşkil edir. İstər okeanın dərin qaranlıq, soyuq yeri, istərsə də dağ zirvəsi və ya su yolu məhsuldar ferma sahəsi olsun. Fiziki coğrafiyada nəyə diqqət yetirməyimizdən əsla olmayaraq, hər dörd sahə öz rolunu oynayır. Ekosistemlər bu əsas yer sisteminə əsaslanaraq, cansız mühitlər ilə qarşılıqlı əlaqədə olan canlıların icmallarıdır. Gəlin bu mövzuda bir qədər fikri irəli sürək. Avstraliya kimi bildiyimiz ərazinin şimal-şərq sahillərində dünyanın ən böyük mercan rifi olan Böyük Bariyer rifi yerləşir. Əslində bu, evlərini qurmaq üçün birlikdə işləyən 9000-dən çox müxtəlif növ kiçik, zərif lakin davamlı orqanizmləri ev sahibliy edən təxminən 3000 fərdi rifdir. Böyük Bariyer rifinin özü də bütün mercan rifləri kimi biosferin bir hissəsidir. Hətta hər bir qayanın skeletini mercan özü yaradır. Böyük barier rifinin sərt mercanları əhəng taşı halına gələn kalsium karbonat kimyevi birləşmələrini ifraz edir. Həmin əhəng taşı litosferin bir hissəsidir. Mercanlar və digər orqanizmləri dalğalardan qoruyan qaya təməlini təşkil edir. Mercan öləndə belə əhəng taşı qalır və yeni mercanların böyüməsi və inkişaf etməsi üçün bir yerə çevrilir. Böyük barier rifi sakit okeanda suyun altında mövcuddur. Buna görə də hidrosferlə əhatə olunmuşdur. Atmosfer hələ də fırtınalar vasitəsilə bu dəniz ekosistemi ilə qarşılıqlı aqədədir. İstər inanın, istər inanmayın. Bu zərif görünüşlü mərcan rifləri Etrosfərin atmosferin toqquşduğu və dalğaların yarandığı ərazilərdə daha çox olur. Hər il minlərlə kub kilometr okean sularının böyük bariyer rifindən axıb yaşayış yeri rif olan orqanizmlər üçün qida, oksigen gətirdiyi və temperatur mülayim saxladığı hesablanıb. Atmosfer və hidrosfer arasında toqquşmalar dağıdıcı ola bilər. Sakit okean silikonlarının gətirdiyi yüksək küləklərin və güclü dalğaların daha yumşaq mərcanları məhv etməsində dörd sferanın hamsa iştirak edir. Lakin siklonlar bu dayaz ekosistemlərə daha soyuqsu gətirir və zamanla yığılmış çöküntü ləri silməklə rifi təmizləyə bilər. Bütün yer sistemləri arasında qarşılıqlı əlaqəni axtarmaqla biz ekosistemin inkişafına nəyin kömək etdiyini müəyyən edə bilərik. Yerin bu sferaları necə əmələ gətirdiyini və onları necə hərəkət etdiyi barədə növbəti epizodda daha çox danışacağıq. Hələ ki biz fiziki coğrafiyaçılar kimi düşünməyə başlayaq və bu dörd sferanın qarşılıqlı təsirinə səbəb nədir deyə soruşa bilərik. Yerdəki atmosfer, hidrosfer, litosfer və biosfer günəş və ya daxil olan günəş radiasiyası tərəfindən idarə olunur və onlardan təsirlənir. Məsələn, günəşin enerjisi maye suyu qızdırır və bu su buxarına çevrilir. Həmin su buxarı atmosferdə qatlaşaraq buludlar və yağış əmələ gətirir. O yağış çaya qələ töklə bilər və ya buzlaqda donub qala bilər. Zamanla bu buzlaq dağın yamacından aşağıya doğru hərəkət edərək yerin səthini dəyişdirə və ən kiçik bakteriyalar üçün yaşayış mühiti yarada bilər. Fiziki coğrafiyaçılar olaraq bizim tədqiqat sahəmiz işığın düşdüyü hər şey və daha çoxudur. Əhatə etmək üçün çox sahə var. Eyniylə, yenə yəni, həkim olsanız da vaxtınızın çox hissəsini kardioloq olmaq üçün ürəyi öyrənməyə sərf etdiyiniz kimi Fiziki coğrafiyaçılar da geoloji ekosferi parçalayır və müxtəlif sahələrdə və proseslərdə ixtisaslaşırlar. Banana baxmaq üçün Quatimallaya getsək necə olar? Xeyr, gözləyin. Biz artıq bunu etmişik. Baxmayaraq ki, bu da əla geoloji ekosfer nümunəsi ola bilər. Bunun əvəzinə, gəlin Islandiyaya bir dərindən nəzər salaq. Müxtəlif fiziki coğrafiyaçılar kimi araşdıraq. Əvvəlcə İramızın 870-ci illərində şimal xaqları məskunlaşan torpaqlardan başlayaq. Buranın 9-cu əsrdən çox əvvəl Yunan tədqiqatçılarına, İrlandiya hermitlərinə və rahiblərinə artıq məlum olmasına baxmayaraq, İslandiyalıların saqallarına görə buranın Gardiyarı və ya Qar adası kimi başqa adları da var idi. Ora Orta Atlantik silsiləsinin şimal hissəsində, Atlantik okeanının şimalından cənubuna uzanan sualtı dağ silsiləsində yerləşir. Torpağın coğrafiyası və ya forması həm səthinin üstündə, həm də altında baş verən proseslərin nəticəsində formalaşır. Zaman-zaman yer qabığındakı çatlardan lava tökülür. Bu da Islandiyanın hələ də böyüməsi deməkdir. Biz Islandiyanın geomorfoloqiyasını təsvir etməyə başlayırıq. Geomorfoloqlar olaraq biz yer səthinin formasının mənşəyi və təkamülü ilə maraqlanırıq. Məsələn, hava şəraiti yer üzərində həyatın davam etməsində hansı rol oynayır? Həmçinin, əsrlər boyu böyüyən buzlaqlar səbəbindən adanın necə dəyişməsini araşdırırıq. Əgər bir az araşdırsaq, Islandiyadakı torpaqların əksəriyyətinin andizol adlanan vulkanik torpaqlar olduğunu görərik. Bu torpaqlar vulkanik küldən əmələ gəlir və qida maddələrilə zəngindir. Bu da keçmişdə meşələrin və çəmənliklərin landşaftında üstünlük təşkil etməsindən irəli gəlir. Artıq təxminən 1000 il əvvəl məskunlaşanlar meşələrin çoxunu kəsiblər. Mal qaranın və qoyunun otarılması il boyu mümkün olub. Bu da onların həddən artıq otlamasına gətirib çıxardı və nəticədə zəngin torpağın üst qatı eroziyaya məruz qaldı. Yəni indiki bitkilər üçün qida maddələri ilə zəngin daha az torpaq var. Pedologiya torpaq növlərini və onları necə əmələ gəlməsinə öyrənir və pedoloqlar bir əsrdən çox müddət ərzində aparılan geniş torpaq mühafizə səylərinə kömək etmişdilər. Buzlaqların və vulkanların nadir birləşməsi təkçi quruya deyil, suya da təsir göstərir. Hidroloji çaylarda, göllərdə, okeanlarda və yeraltı sularda olduğu kimi, suyun yer səthinin üstündə və altında necə hərəkət etdiyini, idarə olunmasını və paylanmasını öyrənir. Islandiyadakı hidroloqlar olaraq suyun paylanmasını və hərəkətini izləməklə çox məşğul olmuşuq. Çaya axan çöküntü mənbələrinin xəritəsini çəkmək istəyə bilərik, lakin həm də şəhərin hansı hissələri daşqın üçün daha çox risk altındadır sualını verə bilərik. 2020-ci ilə qədər Islandiyanın təxminən 10 faizi buzlaqlarla örtülmüşdü. Bununla belə, maqma səthə yaxındır, geyserlər və isti bulaqlar üçün istilik təmin edir. İstilik buzların əriməsi və axıntının artması səbəbindən çaylarda suyun həcminin artması deməkdir. Ancaq biz həm də İslandiyalılara su enerjisi və hərəkət edən sudan əldə edilən enerji yaratmaq üçün su ehtiyaclarını idarə etmələrinə kömək edəcək. 2015-ci ilə qədər Islandiya elektrik enerjisinin demək olar ki 100%-ni külək və günəş kimi bərpa olunan mənbələrdən, 73%-ni isə su elektrik enerjisindən əldə edib. Islandiya xalqı evlərini qızdırmaq və həyatlarını gücləndirmək üçün fiziki coğrafiyadan istifadə edir. Şimal Atlantik okeanında bir ada olaraq Islandiyanın hava və iqlimi onu əhatə edən dənizlər və okeanlardan təsirlənir. Islandiyada klimatologiya və ya atmosfer və hava nümunələrinin öyrənilməsi, okeanoqrafiya, yəni okeanların keçmişi indiki və gələcək xüsusiyyətlərinin öyrənilməsi ilə qarşılıqlı əlaqədədir. Klimatoloqlar olaraq atmosferdəki enerji dəyişikliyinin biosferə və hidrosferə necə təsir etdiyini soruşa bilərik. Şimali Atlantika drift axını şimala isti sular gətirir. Bu da Islandiyanın iqlimini mülayimləşdirir və bu qədər şimalda olmasına baxmayaraq ona rütubətli, sərin yay və nisbətən mülayim qış verir. Ancaq Islandiyada bütün qışlar mülayim keçmir. Atmosfer enerjisinin dəyişməsi, ada ilə əlaqəli meteorologiyanın və ya atmosfer proseslərinin və hadisələrinin öyrənilməsinin necə ekstremal ola biləcəyini təsvir edir. Məsələn, 2019-cu ilin dekabrında baş verən çovuğunda 3 metrə qədər, yəni 270 santimetrdən çox qar yağıb. Hələ də mülayim miqlin biosferin inkişaf etməsinə imkan verir. Islandiya bioqrafiyana təşkil edən həyat baxımından və ya bitki və heyvanların yayılmasının öyrənilməsi baxımından zəngindir. Məsələn, Islandiyada çoxlu quşların və dəniz məmellərinin vətəni olduğu məlumdur. Puffin quşları, sahil qaqayları və dəniz quşları Islandiya dəniz qayalarının ya yuvalarına çevrilirlər. Burada arktik tülkü, şimal maralı və dovşanlara rast gəlinir və ara bir qütbə hissi Qırlandiyadan Aisberklərə səhət edərkən yanımızdan keçir. Flora daha çətin anlar yaşayır. Həddindən artıq otlaq, meşələrin qırılması, buzlaqların hərəkəti, vulkanik fəaliyyət kimi şeylər böyüməyi məhdudlaşdırır. Çəmənlikdə kiçik otlar və az yetişən tövlər böyüyür, amma böyük ağaclar azdır. Beləliklə İslandiyadakı bioqrafiyaçılar olaraq çayların kənarındakı bitki örtüyünün daşqınları necə təsir etdiyini araşdıra bilərik. Yaxud biz mühafizənin planlaşmasında və qorunan ərazilərin yaradılmasında iştirak edə bilərik. Diqqətimiz biosfer və hidrosferin qovuşduğu yerdə olacaq. Yerin bütün bu müxtəlif sferalarının öz sahəsi ola bilər və bəzilərinin artıq var. Məsələn, ekoloqlar biosferi öyrənirlər və müxtəlif növlər landşaftda qarşılıqlı əlaqədə olduqda fiziki olaraq nə baş verdiyinə baxırlar. Lakin coğrafişnas ekoloji proseslərin kosmosda necə paylandığına və növlərin zamanla necə hərəkət edib dəyişdiyinə diqqət yetirir. Fiziki coğrafiyanı digər elm sahələrindən fərqləndirən cəhət landşaftlarda məkan nümunələrinə diqqət yetirilməsidir. Fiziki coğrafiyaçılar müxtəlif sferalarda təkcə məkandan məkan olaraq dəyişikliyi deyil, həm də müxtəlif sferalar daxilində və arasında mürekkəb qarşılıqlı əlaqəni və onların zamanla miqyas olaraq necə dəyişdiyini araşdırırlar. Yer kürəsinin 4.5 milyard ildən çox əvvəli uzanan bir hekayəsi var. Bu barədə növbəti dəfə daha çox tanışacağıq. Bu dinamik dönüşləri təsvir etmək bizə buradakı rolumuzu, gələcəyimizi və planetin gələcəyini anlamağa kömək edir. Bir çox xəritələr və sərhədlər çox vaxt torpağın ilkin sakinlərinin məsləhəti, icazəsi və ya tanınması olmadan qərarı alınan müasir geoloji bölgələri təmsil edir. Bir çox coğrafi yer adları da yerli və ya aborigen xalqlarının dillərinə kəssətdir. Beləcə bu sürətləndirilmiş kursda həmin xalqların o torpaqda ənənəvi və davamlı əlaqələrini, fiziki, insani coğrafi elementlərini tanıtmaq istəyirik. Sürətləndirilmiş coğrafiya kursunun bu bölümünü izlədiyiniz üçün təşəkkür edirik.